He. Ben YouTube vasıtasıyla Laçın rayonunun Miri kəndindən hər kəsi salamlarım. Hər vaxtınız xeyir olsun deyirəm. Mən onu deyim ki, bu səsimi videonun əvvəlinə montaj olaraq əlavə edirəm. Ona görə ki, bu video Güllü mamamızın oğlu Əli kişiyə aiddir. Güllü mamamızın 3 oğlu olub. Vəli kişi, Əslan kişi, Əli kişi. Hər üstə rəhmətə gedib, Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Videonu çəkən vaxtı Əli kişi sağ idi. Vəziyyəti çox yaxşı idi. İyul ayının ortalarında 2024-cü il tarixində Əli kişi öz ailəsi ilə kəndə gələrək öz doğma məhəlləsini ziyarət etdi və 32 il həsrətində olduğu buz kimi bulaqların suyundan içdi və vətəni görmək Əli kişiyə qismət oldu. Allah hər bir yaşlıya qismət eləsin bu ziyarəti deyim. Ancaq ölüm qaçılmazdır. Əli kişi yaxın vaxtlarda rəhmətə gedib. Artıq həyatda yoxdur. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Qalanlara can sağlığı versin. Mən bu səsimi yazmaqda fikrim odur ki, videoda mamam oğlu Əli kişiyə sağ vaxtı çəkildiyi üçün başqa dəyişiklik etmirəm. Bu baxımdan üzürlü sayın. İndi məhəlləyə əsas yol ayrıdır, ancaq mən qonşu məhəllədən keçirəm yolum qısa olmaq üçün. Buradan da bizim çayın buradan bir balaca hissəsi buradan keçir. Biraz da havada yağıntı var. Göğün gürültüsü etmeye başlayıb. Burada yine benim mamam oğlunun evidir. Allah can sağlığı versin. Yaxşıdır vəziyyəti. Pis değil. Burada padvarlı evdir. Uçurup dağılır. Bu qoz ağacı yenə mamam oğlu Əli kişiyə məxsusdur. Tut ağacı yenə belə görünüşü bir balaca durumu ortadır. Quruyub biraz var da yaşıllıq. Böyle de çıxın burada bir çəkiliş edeyim. Evdə parvalı ev olub. Mən də gedirəm, bilmirəm nə var, nə yox. Yıxılaram, yıxılmaram. Elə gedirəm. Bu evin polun, patologun vaxtını mən vurmuşdum. Evdən 2 dənə reşotka qalır. Çox reşotka vurulur. Patologda var. Yamaha olsa da qalır. Bir dənə bu evdə mən patolog görürəm. O da bax belə patologdursa. Evin reşotkaları durur. Bura betondur. Pol olmuyor. Ancaq buraların polun, patologun bütün evin hamısını mən vurmuşdum. Bunlar da mən vuran patologdular.
Mismarın sayına bax gör. Necədir? Bu evdə də görürsən ki, bax hər bir otağa baxırsan, açıq aydın hər şey görünür, göz qabağındadır. Ev çox gözəl təmir olur. Boya işləri, sonra təmir işləri, hər iş normal olur. Ancaq indi bu işlərdən elə bir əsər əlamət qalmayıb. Evdən qalan tək elə bu dediyim kimi bu 2 reşotka. Dəmir barmaqçılardır. İndi oğlanları burada da arıçılıqla məşğuldurlar. Arı təsərrüfatı. Elə özləri də buradadılar, bu kəndlərlər. Mən tək gəlib çəkiliş edirəm. Xəbərləri yoxdur. Mən burada çəkiliş yapacağım. Qoca ağaçları salamatdır. Çay geniş olduğu için qurumayıblar, kəsməyiblər. Nədənsə kəsməyiblər. Düşün, burada bir aşağıda mənim üçün maraqlı olan bulaqlar var idi. Görək, tapa bilərəmmi? Bak, bu çayın buradan gedişi evlərin altı ilə. Bak, budur bulağın biri, buradan bak görüşür. Bu qayanın altından çıxır bu sular. Çay ayrıdır. Bulaq da burada ayrı. Çayın yanından da bulaq da gedir. Burada görsənmir, bax bu hissələrdə bulaq var idi, yadındadır. Ancaq indi görsənmir. Mən gəldim, çətin bir yerə ilişdim, ancaq ayağımda imkan verir ki, mən bu çayı biraz addayım o bir üzə. Yok, ben hiç buradan çıkmakta böyle gözüm yedir. Çok çətin yerə düşdüm. Vay. Ha. Bağda heç bir ağaç qalmayıb. Bir də həyətdəki tut ağacıydı. Bax, bu qoz ağacı da mamam oğluna aiddir. Bu armud ağacını bilmirəm. Bax, burada yaxşı ağaçlar var idi, heç biri qalmıyor. Yoxdur. Hamısı doğranır. Yoruldum. Yes. Bir də marağım var ki, bax bu ağacı çəkim. Görün bu ne ağacıdır. Yadıma gelmir bu ağac. Armud ağacıdır. Bu da həmin ağaçlardandır. Bağ armudu deyildi bu ağaçlara. Çok güzel meyvəsi olur. İndi üstündə yara yaradı. Yerəsəm deyəm. Nəsə yoxdur. Susuzdur da susuz yanır. Bu da evin üstten görünüşü. Evlerin dalında da belə bir qaysı ağacıdır. Uzun illər davam gətirib. Susuz olsa da davam gətirib bura qədər dözübdür. Üstündə də var. Üstündə var qaysı.
Hə. Üstündə bir xeyli var. Bu qədər. Hə, bu videonu da burada tamamlayıram. Videonu beğenin, abone olun. İnşallah videonun devamı gelecek. Videonu izlediğiniz için bir daha herkese teşekkür ederim. Sağ olun, var olun.